Salam ərz eləyəm əziz dostlara. Qabağımdakı daşın üstündə 2 dənə gözəl göz yapılıbdır. Bunlar çeşmə nigəhbandır. Bu cür təraşiyə görə siz üçün çox amuzəş vermişəm. Bu gözlər bir hədəfi gözətdəyilər. Səy eləyən videonu biraz bəstə alətində tutam. Çün burada bir iddia adamlar işləyiblər və ehtimalən işləri də yarı qalıbdır. Ona görə istəməyəm ki, bunların işi lüğa gedə. Baxız, 2 dənə gözəl göz daşın üstündə təraşlanıbdır. Bu gözlər bir hədəfi gözətdəyilər. Ona görə həmişə təkid eləyəm ki, bu gözləri nadidə tutmayız və vaxtı bir cür təraşi ilə müvazi olsuz, hətmən baxar tərəfin və ətrafın dəqiq bərrəsi eləyiz. Çoxdər bu cür gözlər ruberusunla və öz altında hədəfin verərlər. Gözlər baxdığı yer bu nöqtədir. O gözlər bu nöqtəni gözətdəyilər. Baxız, təraşi ki bu qismətlərdə vardı. Təraşın idaməsi gəlib bu tunelə yetişib. Nə gözəllikdə burada tunel vardı. Pillələri ki burada təraşlanıbdı. Ehtimalən bir ərzişmənd hədəf olar içində. Dəqiqə müşəxxəsli örnəyi gözətdik. Üst məhvədə də, yəni məndən yuxarıda qələ vardı. Şayət də bu qələnin qaçaq yolusudur. Şayət də qələnin anbarı və azuqa yerisi imiş. Çox da dərindir. Dağın altına gedibdi. Gəlmişdim sizi üçün kilib tutam ki, bu moridə rast gəldim. Heç quna əbzar və təchizat yanımda yoxdur. Çox göylüm istəyib aşağı yenəm və bunun təhinə gedəm. Vəli vaqiyyəti üçün heç quna təchizat yoxumdur. Biraz riskli işdir. Vəli səy eləyəm ki, ta hududi aşağı yenəm. Ta bu gözəlliyi siz də görəsiz. Pillələrə baxız. Hətta divarələrdə əl yeri də təraşlayıblar. Ta ənəndə əl üçün dayaq ola. Bu qədimi təraşədir və cədidən təraşlanmayıbdır. Ya Allah. Əl yerilərdən burada da vardı. Hər iki tərəfdə təraşlayıblar. Bir təlistə torpaq cədidən doldurub qoyublar bura. Ta əmmək üçün rahatlər ənələr. Pillələr qədimidir. Vəli müşəxxəsdir ki, bunun içində bir də adamlar işləyirlər. Və iş ehtimalən nisbə qalıbdır. Burası vaqəən çox vəhşətnaşdır. Vaqəən qədimi memarları çox xibrəymişlər. Bu cür təng tunelləri icad eləmişlər. Ta hər kəsən rahatçılıqla və sadəliqlə bunun içinə soğuşa bilməyə. Məntəkin arıq adamlar bunun içinə keçə bilər. Əgər bir miqdar dolu adam olsa, bu suratdan keçə bilməz. Üstdən də bir baxız. Bir ancaq felən deyə bilirəm ki, 8 metrən cəğənmişəm aşağı.
qismətdən soyuşmaq vaqəən çətindir. Vəli yenəcəyəm aşağı. Ya Allah. Nə xəbərdir içəridə? Bu cür yerlərə tək girmək vaqəən iştibadır. Xoş, vəli əlaqə üzü ilə girəyəm içəri. Ta həm siz üçün də bir təcrübə olsun və dərin işləri görəsiz. Çünki əksərən səthi işləri görübsüz. Tunelin idaməsi çox keçək. Bundan o üzə keçmək vaqəən xətərnaşdır. Səy eləyəm gələnləri özümdən təchizat gətirəm və bir nəfər də yanımda olsun, ta havamı saxlasın. İhtimali var ki, bu cür tunellərin içində vəhşi heyvanat da ola, ilan ola bilər, çoş ola bilər. Hətta tülkü canavar da. Çox riskli işdir. Vəli bu gözəlliyi görürüz. Müşəxxəs 4 neçə metr bunun idaməsi vardı. Vəli həmçinin içəriyə yolu vardı. Vaqəən içəri keçməyə post yoxdur. Gələk dərk eləyəsiz. Biliyəm çox gönlünüz istəyirdi ki, gedəm təhinəcə. Vəli qol veriyəm ki, pisəri gələm və onun təhinə keçəm. Ta görək bu tunelin idaməsi hara xətm olay. Ya bir ambara ənək, ya inki səhrənin aşağısında çölə çıxı. İhtimali vardı ki, dediyim təkin, hətta qələnin qaçaq yolusu yola. Çünki cəngilərdə görsənək ki, düşman qələni mühasirə eləymiş. Səy eləymişlər ki, bu cür yollardan şahları, fərmanlıqları və dərbalıları qaçırdalar. Vəli o gözlərin olmağı bir miqdar biz üçün məşğuşdur. Ehtimalən hədəfimiz ərzişmənd hədəf ola. Da bundan artıq videonu tuğlanı eləməyəm. Çıxacağım üstə və gedəcəyəm çölə sarı. Bu dəricəni buradan da görürüz. Vaqəən çox təng idi. Çətinliklə buradan soğuşmaq olur. Ya hək.